Başlam. Tamam. 5-ci sual. 5-ci sualda uşaqlar, baxın, yadda saxlayın ki, əgər bağlayıcı iki dənə cümləni bir-birinə bağlayıbsa, bağlayıcıdan sonra gələn cümlə mübtəda xəbər şəklində olmalıdır. Yəni cümlə nəqli şəkildə olmalıdır. Heç vaxt cümlənin ortasında siz köməkçi feili qabaq keçirə bilməzsiniz. Məsələn, A variantında baxın, it cümlənin mübtədasıdır, düzdürmü? Das köməkçi felini qabaq keçirib. A variantı getdi. C-də willi qabaq keçirib. C variantı getdi. B-də didi qabağa keçib, B variantı getdi. E-də həziqəbağa keçirib, E variantı getdi. It bağlayıcı, costda xəbər. Cavab oldu D variantı. Alıcı topu götürdü və onun qiymətini nə qədər olduğunu soruşdu. How much it cost? How much bağlayıcı it mütəda costda xəbər. Yenə deyirəm, bağlayıcıdan dərhal sonra gəlməlidir mütəda, sonra gəlməlidir xəbər. Sonra 20, müəllim Yəni 6-da bilərsiz evə. Başdır. 6-da yenə eyni temadla. Aha. 6-nı qaldı yenə. Həmçə bağlayıcıdır. A-da həz qabağa keçir. Mübtədadan əvvələ köməkçi feli keçə bilməz cümlənin ortasında yadda saxlayın. Hı -hı. Elə bir belə haldır surozdur. Bax bağlayıcı üstə gəl mübtəda, üstə gəl xəbər. B-də tit qabağa keçib, C-də vil qabağa keçib, D-də daz qabağa keçib. İt bağlayıcı tosta xəbər. Cavab oldu D variantı iPhone. Müəllim, 12, 12 dəhəmə kimdir? Ümumiyyətlə, bax bütün qaydalar belədir. Uşaqlar, kompleks cümlə sintezinin əsas şərti odur. Yəni baxın, if bağlayıcı, düzdürmü? Bağlayıcı yenə deyirəm, iki dənə cümləni bir-birə bağlayıbsa, bağlayıcıdan sonra gəlməlidir mübtəda xəbər. Baxın, A-da kud qaba keçib, düzdür, modal fel. Z cümlənin mübtədasıdır. Mübtədanın əvvəli köməkçi fel keçməz. C-də did qaba keçib, E-də did köməkçi felə qaba keçib. B də həd köməkçi felə qabaq keçib. Qaldı bir dənə D -də variantı. Z müftəda, həd pozitivdə xəbərdir. Eliza məndən məktubu göndərib-göndərmədiyimi soruşdu. Nəyi soruşdu? Tamamlıq budaq cümləsidir. Sonra 20-yə baxa bilərsiniz, müəllim zəhmət olmazsa. 20. 20-nin sualında I wonder, mən bilmək istəyirəm. Nəyi? İlk bağlayıcı düzdümü? Bağlayıcı daha sonra gəlməlidir, mütəda xəbər. Policeman mübtəda, is the xəbər. Düzdür? Düzdür. 2-də cümlə köməkçi fel ilə başlayır, will ilə. Willi qabağa keçirə. Policeman cümlənin mübtədasıdır, mübtədanın əvvəli köməkçi fel keçməz. 2 getdi. 4-də də ven bağlayıcıdır. Biz köməkçi fel qabağa keçib 4-də getdi. Ven bağlayıcı. The policeman mübtəda, is the xəbər. I wonder, mən bilmək istəyirəm, when the policeman is going to punish the driver for speeding. Mən bilmək istəyirəm, polis görəsən sürət üçün, yəni sürəti artdıığı üçün sürücünü cəzalandırılacaq mı, cəzalandırılmayacaq mı? Və yaxud da mən bilmək istəyirəm, polis sürücünü nə vaxt cəzalandıracaq? 1-dən 3. O da olur alternativ. Səhrə 38, müəllim. 38. 38-ci sual gəçən sualdır. Bax, uşaqlar, belə bir şey deyirəm. Book burdakı book. Məsələn, həm cümlənin tamamlığı ola bilər, həm də cümlənin tədası ola bilər. Birincisi, burada cümlədə bir shi var. Shi şəxs əvəzliyidir. Burada shi cümlənin tədasıdır. Book cümlənin tamamlığıdır. Hardan bilir? Bir dənə baxın. O oxumalıdır. Nəyi? Kitabı. Bu neye sona cevap verdi? Hansı kitabı? Ya da sağlayın ki, bax bir votu. Hansı mənasında? Which de? Hansı mənasında? How many de? Veya da how much de? What kind of? What sort of? Bunlar həmişə özündən sonra gelen sözdən bir yerdə götürülür isim kimi. Votun hansı mənasında? Hansı kitabı oxumaldır? Burada what book birlikdə bağlayıcıdır. What book birlikdə bağlayıcıdsa, bağlayıcı daha sonra gəlməlidir, mütləq daha sonra gəlməlidir xəbər. Cümlənin tadası şeidir. Cümlənin tadası şeidir. Şeidən əvvələ mas köməkçi feli keçibdi. İndi bu gün modallarda deyəcəm. Mas modal feili məlum mənaasını verən, sual və inkarını özü düzəldir. Amma biz dedik ki, bağlayıcıdan sonra köməkçi fel qabağa keçə bilməz. Burada masdı qabağa keçilibdi. A variantı getdi. B variantında, yadıza gələrsə demişdim ki, who-dan sonra Əgər cümlənin sonda sözü varsa, cümlənin sonda sözü varsa, who-dan dərhal sonra mübtəda xəbər gəlməlidir. Cümlənin sonda bay sözünü var. Və ya istənilən bir söz ola bilər: to-dur, biz-di, about-dur və s. Cümlənin sonda sözü varsa, who-dan sonra mübtəda xəbər gəlməlidir. Amma burada xəbər gəlibdi. Have köməkçi felini qabağa keçirib. Olmaz. B də getdi. C variantımızda zəvacidə izi qabağa keçirib. There isdi. Is there yox, there is olmalı idi. There is irative cümlələrdə iz qabağa keçə bilməz cümlənin ortasında. C də getdi. E variantında if bağlayıcıdır, həz i qaba keçiribdi. Haz köməkçi felik qaba keçə bilməz. He has got olmalıydı. He has got. Də D də zət bağlayıcı, it mibtəda da izdə xəbər. That chilly outside. O çöldə sərin olduğunu bilirmi? Yə, bilir. O bilirmi ki, çöldə sərindir? Cavab olur D. Aydındı mı? Sonra. Əməldir. Müəllim, səfət 35-ə baxa bilərik. 35, baxaq. Ha. Bax, had have bağlayıcı, düzdür? Have köməkçi felini qabağa keçirib də. You cümlənin mübtədasıdır, mübtədan əvvəl köməkçi fel keçməsə A gedər. B-də duunu qabağa keçirib mübtədan əvvələ, C-də didi qabağa keçirib mübtədan əvvələ, D-də də arı keçirib mübtədan əvvələ. Have bağlayıcı, you mübtədada make cakes-də xəbər. Sən mənə teksi necə bişirdiyini göstərə bilərsən nəyi tamamlıq budaq cümləsində həmişə baş cümlə nəyə sonacaq? İzir, cavab olur D variantda. Müəllim 37-ni baxa bilərik? 37. 37-ci sualdır. I want to know, mən bilmək istəyirəm nəyi. A-da where bağlayıcı, düzdürmü? Do qabağa keçir köməkçi fel. Native Americans cümlənin tərcüməsidir. Getdi. B-də if bağlayıcı arqaba keçir getdi. C-də z cümlənin təsadüsüdür, arqa baxıb keçib, getdi. E-də ven bağlayıcısı did köməkçi feli qabağa keçib, getdi. D-də who demişdik kim özünə ipsalon əvaz eləyəndə özündən sonra bir başqa xəbər gələ bilər, düzdür? Ar da cümlənin xəbəridir. D-də problem yoxdur. I want to know who are native Americans impactsan, yerli amerikalıların faktiki olaraq kim olduğunu bilmək istəyirsən, ya da mən bilmək istəyirəm. Əlbəttə məsələni görəsən Yüli Amerika olan faktiki olaraq kimdir? Cavab olur D. Bu cümlənin tədası olanda özündən sonra birbaşa xəbər gələ bilər. Sonra 404-ə də baxa bilərik. 404 Bax, what bağlayıcı düzdür mədə. What bağlayıcı dit qabağa keçiribdi. Dit köməkçi felini qabağa keçirib. What for. What for nəyə bərabərdir? What for bayaq bərabərdir. What bağlayıcıdır. Bağlayıcıdan dərhal sonra gəlməli, mübtəda sonra gəlməli xəbər. A-da did köməkçi felini qabağa keçirir. B-də did köməkçi felini qabağa keçirir. C-də does köməkçi felini qabağa keçirir. D-də does köməkçi felini qabağa keçirir. E-də what bağlayıcı, hi mübtəda, setdə xəbər. Y-də problem yoxdur. Bu testləri işləyəndə birlərinin fikir verərsiz. Yaxşı mı? 41. Police man stopped us and asked where the children were. Baxıram nəyə. Şora birincici. Mənə verilən cümlə keçmiş zamandadır. Stopped asked. Mən, mən demişdim ki, bağlayıcıdan əvvəl gələn cümlə keçmiş zamandaysa, bağlayıcıdan sonra gələn cümlədə keçmişdə olmalıdır. Zaman uzlaşmasına görə. B-də ar indiki zaman, D-də ar indiki zaman, düzdür? Həm buna görə çıxmaq olar, həm də köməkçi felə qaba keçirib baxıb, cümlənin tərcilisi V-dir. B ilə D gəlir. He verb qaba keçib, getdi. C-də də did qaba keçib, getdi. Qaldı bir də onal variantı. The children were. Policeman stopped us and asked. Polis bizi dayandırdı. And asked where the children were. Ve uşakların hard olduğunu soruştu. Neyi soruştu? A varyantı. Sonra? 55 55 I want to know Botunodan sonra zətf gəlməz, düzdür? Zətf gəlməyən fellərdən biri idi. Zətf gəlməyən felləri çox yaxşı öyrəməzbəliyik. 3 getdi. Bir də where bağlayıcı, this road mübtəda, lidsə xəbər. Mən bilmək istəyirəm bu yol haraya gedir, yəni haraya aparıb çıxarır. 1 düzdür. 2 də where bağlayıcı, lidsə xəbər, this road mübtəda. Xəbər mübtəda olmaz, mübtəda xəbər olar. 2 getdi. 4 də if bağlayıcı These road mübteda, list to the xəbər. 4 də düzdür. Mən bilmək istəyirəm, görəsən bu park, bu yol parka, parkı aparıb çıxarır mı? 1 4 o da olur B variantı. Sonda 64, müəllim. I want you to know Vontun ondan sonra zətf gəlməz. 4-dək. Üstdə ven bağlayıcı, düzdür? Vozu qabağa keçiribdi burada. Keçiribdi. Bağlayıcı daha sonra gəlməlidir. Tuta xəbər. Cümlənin sadəcə hiidir. Hiidən əvvələ köməkçi fel keçməz. Ümumiyyətlə mütadadan əvvələ köməkçi fel keçmir. 2-də if bağlayıcı hi mütadə voz xəbər. Birdə biz demişdik ki, hu özü cümlənin mütləq olanda özündən sonra birbaşa xəbəri gələ bilər. Voz da xəbərdir. 1, 2, o da olur Azərbaycan. sonra 75 75 Von Staudt kimi məsəldir. Nəyi? Baxıram nəyə? Deməli, nə oldu buna? Hı <laughs> hı. A variantında, bax bilirsiz, Von Staudtdan sonra zət ki gəlməz, düzdür? C variantı gedər. A variantı if bağlacı da will-i qabağa keçibdi. Köməkçi fel qabağa keçməz. Where bağlacı will qabağa keçib, köməkçi fel də qabağa keçməz. D-də will köməkçi fel yenə qabağa keçibdi. Getdi. E variantı. When bağlacı The championship ümşada will take place də xəbər. Kim çempionların nə vaxt iştirak edəcəyini bilmək istəyir. Kim bilməsək ki, çempionların nə vaxt çempionatda olur, nə vaxt baş tutacaq çempionlar deyirəm. Çempionatın nə vaxt baş tutacağını kim bilmək istəyir? Sonra Nə ça var uşaqlar? 83 müəllim. 83-cü sualda travel agent confirmed. Tur agentliyi, ya yəni, səyahət agentliyi təsdiqlədi. Nəyi? A-da vozqa qaba keçib. Bax, ümumi düz bağlayıcı yoxdur. Bəzən bağlayıcım verməyə də bilər. Amma bağlayıcım verməsə belə, yenə 2 dənə cümlə ard-arda gəlirsə, ikinci cümə mübtəda xəbər şəklində olmalıdır. Yəni bağlayıcıdansa sonra gələn mübtəda xəbər. A variantı getdi. Veydə ha bağlayıcıdır. Had köməkçi fel qaba keçib gedər. C-də vay bağlayıcıdır. Vozqa qaba keçib gedər. E də if bağlayıcıdır. Vozqa va keçib gedər. E də zət bağlayıcıdır. The tourism industry mübtədə, vozda xəbər. Yerdə problem yoxdur. Müəllim bağlayıcı bilmədən hansı qaydayla götürürdük? Yenə mübtədə xəbər. Yenə mübtədə xəbər. Eyni qaydadır. Problem yoxdur. 96 96 baxram nəyə? 96 104. 96-da A-da vot bağlayıcıdır, düzdürmü? Bağlayıcıdan sonra köməkçi feli qabağa keçirib. A variantı gələr. C variantında vel bağlayıcısı voz köməkçi felini qabağa keçirib. C variantı getdi. D variantında when and what time-dan sonra indiki bitmiş zaman gəlmir. Yadda saxlayıraq. When what time. İstə gəl həfəs. İstə gəl verb-ü istifadə olunmur. Burada da has been yazıb indiki bitmiş zamandır ona görə D-də gedər. 7-də if bağlayıcısı da have-ı qabağa keçiribdi. Have köməkçi feili qabağa keçməsi E variantda gedər. Qaldı bir dənə B variant. Do you know that the child has had no problem yoxdur. No-dan sonra zətf gəlir uşaqlar. What-dan sonra zətf gəlmir. Yəni to-dan sonra ayrılıqda zətf gəlir. I know that deyə bilərəm. Amma I won't know that. Bu istifadə olunmur. Cavab olur B. 104. 104. dördüncü sualda yəqin e, S arasında kalmışsan. A'da ver bağlayıcı da vilga bağı keçip. S'de, daha doğrusu D'de ver bağlayıcı arga bağı keçib. Y'de ver bağlayıcı da didga keçib. Did tane variant getdi. Sonra buradan yazılan belə bir gate. Bunu demiştim zamanlarda. In, on, Ət üzəgə zaman bildirən sözlər. Keçmiş sadə zamanda olur. Dəqiq zaman zərfidir. Burada da var at 5 o'clock, saat 5-də. Keçmiş sadə zaman olmalı, düzdürmü? O da B variantında da. Where bağlayıcı, Zəmtodad met xəbər. Sən onların saat 5-də harda qarşılaşdığını və ya harda görüşdüyünü bilirsən? B variantı. Sonra Var başqa sual. Mənim 129-da niyə A yox, E-dir? Həll eləyək bu dəyə. Qarda, bax, "were" bağlacı düzdür. "intend to" niyyətində olmaqdır, cümlənin xəbəridir. Xəbər müsadəə yazıbsə edə bilər ki, "intend to" olmalıdır. Bax, B də olmalıdır. I intend to mübtəda intensiv xəbər. Bu xəbər mübtəda yazıbdır. Bağlayacaqsa mübtəda xəbər gəlmədi ona Yoxdum görə aba yazır. Baxaq digərlərindən. Yoxdur müəllim, başqa uşaq. Tamam. Var başqa uşaqlar. Ayşan var mı başqa? Yoxdur müəllim. Tamam. Baxın uşaqlar, e, bayaq yoldaşınız soruşdu aradaydı so. Yaxşı sonra baxarıq. Tamam, bu belə. Sonra başqa nə sual idi bizim baxası? Mən indi dərsdən sonra 2 iki quizin ikisini sizə nəviz atacağam qrupunuza. Orda baxarıq. Okay, baxırıq nəyə?